Deyir, gözəlliyi görmək üçün bütün dünyanı gəzməyə ehtiyac yoxdur. Əgər insanın daxili gözəldirsə, Allahın yaratdığı hər bir şeyi gözəl görəcək, hər bir şeyə gözəl baxacaq, hər bir şeyin gözəl tərəfindən yanaşacaq. Ona görə Allah Teala hər birimizə qəlbimizi gözəlləsin ki, həyatı gözəl baxaq, həyatı gözəl tərəfindən düşünək, gözəl tərəfindən qiymətləndirək. Həyatda hansısa bir dilənçi, hansısa böyük var-dövlət sahibinə həsrət aparmır. O dilənçi bəzən ən çox vaxt, ən çox qəpik yığan dilənçi həsrət aparır. Bu da insan daxilində olan ən mənfi, ən negativ bir hisslərdən biridir ki, insan həsrət hissi ilə yaşasın. Düzdür, insan bir insana qibtə edə bilər, onun sevincinə, onun uğruna qibtə edə bilər, onun ucaldığı bir zirvəyə çatmaq üçün qibtə edə bilər. Amma insan həsrət hissi ilə yaşamalı deyil. Həsrət hissi də insan xoşbəxtliyinə, insanın daxili gözəlliyinə ən böyük negativ, ən böyük zərbə vuran bir hisslərdən biridir.